festival mərkəzlərin kütləvi halda öldürür. Biz bu dövlət qurumlarının özü də nümayişli aynı şəkildə olan bu qanunsuz fəaliyyətlə bağlı ölkə başçısından cavab tələb eləmək üçün bura gəlmişik. Biz düşünürük ki, ölkədə bu baş verənlərlə bağlı ölkə rəhbərliyinin bir cavabı olmalıdır, xüsusilə prezidentin bir cavabı olmalıdır. Göyçayda 3 gün əvvəl sakitlər, Əli Sağlı Cagin kişilər tərəfindən güdələnir. Onların gördükləri kameraya düşür. Həm itlərin güdələnməsi qanuna qadağandır, həm də küçədə qanuna nəzər tutulmuş hallar üstündə olmaqla uzun uzaqdan istifadə etmək qanuna qadağandır. Ancaq bu şəxslər cəzalandırılmır. Digər yandan toplan mərkəzi tamamen qanunsuz, ictimaiyyətə qapalı şəkildə fəaliyyət göstərir. Bu hallarla bağlı da bizim bütün etirazlarımız, şikayətlərimiz cavabsız qalır. Və biz soruşmaq istəyirik ölkə başçı ilə əməliyyətdən ki, nə vaxta kimi bu fəaliyyətlər davam edəcək. Gəncədə fevral ayında itlər öldürülüb və Daxili İşlər Nazirliyinin müraciətlərinin hamısı cavabsız qalır, yaxın ki, yola verirlər və itlərin öldürülməsi davam olunurdu. Biz hal-hazırda İlham Əliyevdən cavab verə bilməyə gəlmişik ki, heyvanlar niyə küçənin ortasında öldürülür və toplanın qanunsuz fəaliyyəti necə davam edəcəklər. Getdiyi ərazilərdə itləri götürərkən, toplan getdiyi ərazilərdə itləri götürərkən ordu mütləq bir dənə dişi it saxlayır. Məqsədləri odur ki, həmin dişi it sonra yenə balalar dünyaya gətirər və beləcə toplanı yenə gedib götürəcəyi, öldürəcəyi itlər yaranar. Beləliklə, onlar yenə fəaliyyətlərə davam edib pul qazana bilərlər. Yəni, bu itlər üzərində qurulmuş cinayət siyasətidir. Toplan mərkəzi düşünür ki, ölkədə heç kim itlərin hüquqlarını olsa müdafiə eləməz. Ona görə də belə düşünərək bu kirli siyasətlə davam elətdirir. Bu halların nə vaxta kimi davam edəcəyi bizə maraqlıdır. Biz ölkə başçıdan bunu soruşmaq istəyirik. Hər halda ölkədə birinci şəxs odur. İcra başçılarını vəzifələri o təyin edir. İtləri güllələmək əmirlərini icra başçıları verir. Deməli, bu hallarla bağlı mümkün deyil ki, onun məsuliyyəti olmasın. O da bizə cavab verməlidir. Toplana müraciət eləmişsiniz mi? Toplana dəfələr müraciət eləmişik. Bakı İcra Hakimiyyətinin başçısının müavini mənə deyib ki, orada hər bir təhsilat var və oraya ictimaiyyət açılmayacaq. Xalq bir dünya praktikasında bütün sığınacaqlar ictimaiyyət açılır, amma onlar qapalıdır və on minlərlə it öldürüblər. Öz rəsmi açıqlamalarına görə on minlərlə it tuturlar. Güya qulaqlarını burka vurub şəhərə bıraxıblar, amma o itlər ortada yoxdur. Sən Nərmanov doğmuşsan, prezident dokumentini zərbiş olmuşsun. Yaxınlaşsan ora. Sağa desəydi alardın. Bildiğin ev, prezident dokumentini zərbiş olmuşsun, keçirdin Nərmanov da. Biz bura gəlirik. Bildiğin ev, bura niyə gəlirsən? Qazanında etiraz edəyəcək. Etirazını ged Nərmanov. Şəhə biz burada eləmək istəyirik. Vətəndaşa mən burada eləyə bilərəm. Bəsdən ev qardaşım. Ya, mən burada olacaq. Sən gəlmişsən ki, şu vaxt aşırtasan da. Etiraz eləməyə gəlmişik. Biz orada eləyəcək etirazı. Git ona Nərman orada. Orada etirazı bildirir. Biz orada eləyəcək etirazı. Sən iş aşırmaq istəyirsən. Sən burada gəlmişsən ki, nəsə söhbət eləyəsən. Bu çəksinlər, qoşunlar, sən nəsə like yıqasan. Sən ona görə gəlmişsən. Bu ölkədə etiraz eləmədə heç bir şey düzəlmədə. Sən burada like ətinə gəlmişsən. Biz burada da bizim işimiz. Biz sənə işin değil. Gəl ora. Kardeşim biz sana yol gösterdik ki git oraya. Ben sana
seni bir anda sarıp ne olacak diyeceksin sonra da gelir. Bizim serbest toprakma adamı. Ağız atın da öyle ya. Kanların yerindesin. Sen de kanın kafanın niye kesmiyorsun? Niye kesmiyorsun? Siz bir kanun serbest toprakma adamı. Bu anı buraya ısrar edemem. Nazirin dəfələrlə bəyan elədi ki, məsələn, nəzarətə götürülmüşü araşdıracaq, qiymət verəcək. Amma onların hamısı cavabsız qaldı. İtləri indi nümayişkarını şəkildə güllərməyə qorxurlar, etirazlar var deyə. Üç gün əvvəl görüşədi, gecə güllərləyiblər. Və bir iş yerinin kamerasına buluşub. Kameraya düşəndən sonra artıq simayiləşir. Bu mənə də Danışıqlar Naziri ciddi bir tədbir görmür. Bundan başqa toplam getdiyi yerlərdə ana itlər olanda ana iti götürüb, bala itlər qalır orada. Təbii ki, ana iti olduğunu yaşaya bilməzlər. Və ya ana iti götürəndə ana itlər götürürlər, ana itlər qalır. Ondan sonra anaları heyvan sürəyində maciəyə götürürlər, amma süt rəzləri şişir deyilir. İtləri gündəliyirlər, heyvan sürəyindən onların maciəsində pul fərqləyir. Bu necə mümkün ki, dövbət işlər itlər gündələsində toplayan onların maciəyində. Belə, yəni biz Prezident İlham Əliyevdən cavab tələb eləyirik. Ölkənin başçısı olduq, dövlət qurumları qanun fəaliyyətlə məşğuldur və o cavab verməlidir. Toplumla bağlı hər hansı bir quruma şikayət eləmişsiniz? İcra hakimiyyətində olub, prokurorluq olub, başqa qurumlar olub, heç birində bir nəticə olmayıb. Kişi mühafizə olunan qurumdur. Sırf qanunları pozacaq şəkildə fəaliyyət göstərsin deyə yeni bir dövlət qurumu yaradıblar. Bu nə deməkdir? Bu toplam mərkəzi bax belə bir qurumdur. Sırf qanunları pozsun deyə dövlət qurumu yaradıblar. Sizə hər hansı bir cavab verir və yaxud heç cavab verirlər? Bizə verilən cavablar manipulyasiyonu qaratılır. Deyirlər ki, orada bir maşın var, texnikə deyiyyət var və s. və orada heç bir insanların işman əlbəttinə ehtiyac yoxdur. Cavab bundan ibarət ki, bizim tələbimiz odur ki, toplam mərkəzinin qapıları işmanı açılsın, biz gedək orada, biz orada təməl olmaq istəyirik. Görmək istəyirik, baş verdiklər, itlər necə yaratılır, itlər necə yaratılır. Və Azərbaycan qanun verəcəyinə bu ziddir. Azərbaycanın qəbul elədiyi Avropa Konvensiyasına bu ziddir. Bunlara baxmayaraq, dövlət qurumlarının əməkdaşları tərəfindən və əksər hallarda işgəncəli üsullarla itlər öldürülür. Bunların nə vaxta kimi davam edəcəyi ilə bağlı Prezident İlham Əliyevin bir cavabı olmalıdır. Bəs toplana könüllü olmaqla bağlı müraciət edilmişsiniz? Bəli, toplana könüllü olmaqla bağlı müraciət edilmişsiniz. Başqa icra hakimiyyətinin başçının ardından bağlı bütün müraciətlərimiz, hətta bəyanatlarımız da ona ibarətdir etirazatçıların yerində ki, biz toplamda könüllü olmaq istəyirik. Niyə bu qurumu istifadətdən gizlədik? İndi bizə mane olurlar, bizim etirazımız belə olduğu üçün bizə farklı qabanı getirmək istəyirik. Ama gördüyünüz kimi, polis əməkdaşları qanunları qoyacaq şəkildə vətəndaşların qabanı verirlər. Gələdiniz. Təkrar qoyacaq sonra. Təkrar qoyacaq. İlham Əliyev, cavab ver! İlham Əliyev, cavab ver! İlham Əliyev, cavab ver! Saxlanılan hara aparılacaq? Saxlanan şəxslər hara aparılır?
Necə? Çoxunda biləcəksiniz. Bəs Nərmanov apardıqlarını dediniz? Özləri yedəcəklər Nərmanov.